44 günlük vətən müharibəsində Ermənistan müxtəlif çirkin planlar həyata keçirdi. Ordumuz tərəfindən onların bir çoxunun qarşısı alındı. Düşmənin məkirli planlarından biri də Xaçınçay ətrafında oldu. Belə ki, düşmən mövqələri Xaçınçay ətrafında qurduğu artilleriya vasitəsilə geri çəkilərkən Azərbaycan Silahlı Qüvvələrinin su ambarını hədəf almalı, nəticədə ambarın beton divarları uçaraq Ağdam şəhərini su altında qoymalıydı. Lakin ordumuzun peşəkar fəaliyyəti nəticəsində düşmənin bütün mövqeleri məhv edilir, Xaçınçay su ambarı zədələnmir. 2022-ci ilin mart ayının sonunda keçirilən xüsusi əməliyyat nəticəsində isə su ambarı və ətrafındakı ərazilər tamamilə Azərbaycanın vizual nəzarətinə keçdi. Əməkdaşımız Han Klos'un hazırladığı sujetdə düşmənin çirkin planını tam detalıyla sizlərə təqdim edirik. 2022-ci ilin mart ayının sonunda keçirilən xüsusi əməliyyat, daha doğru desək, Azərbaycan Silahlı Qüvvələrinin uğurlu mövqe dəqiqləşdirməsi nəticəsində Xocalı rayonunun Fərrux kəndi, eyni adlı mühüm dağ platosu və bir neçə adsız strateji yüksəklik Ermənistan ordusunun işğalçı kontingentinin tör töküntülərindən təmizlənmiş oldu. Hörmətli ictimai televiziya tamaşaçıları, çəkiliş qrupumuz xalq hazırda Xocalı rayonunun Fərrux kəndinin önündəki palıd meşəsindədir və Ermənistan müdafiə sənayesinin istehsalı olan bu kompozit sığınacağın ön panelleri sökülmüş vəziyyətdədir. Çarpayları gördüyünüz kimi aşırılmışdır. Hal-hazırda dağılmış olan bu mövqelerden göründüyü kimi düşmən istədikdə Azərbaycanın hidroresurslarını ateş nəzarətinə götürə bilərdi. Amma Azərbaycan ordusunun keçirdiyi ildırım sürəti əməliyyatdan sonra ətraf silahlı qüvvələrimizin tam nəzarətindədir. Həm Xaçınçay su ambarı, həm də arxamda qalan Fərrux platosu. Ordumuz Fərrux və Saxsağan dağ silsilələrində mövqe quraraq Qarabağ iqtisadi zonasının ətrafındakı təhlükəsizlik halqasını möhkəmlətmiş, keçən ilin avqust ayında uğurla keçirilmiş qisas əməliyyatında isə tamamilə bağlamış oldu. Keçən ilin martın 24-ü Xocalı rayonunun Fərrux kəndi istiqamətində keçirilən xüsusi əməliyyatın əsas məqsədlərindən də biri Azərbaycanın qidra resurslarının Ağdam istiqamətində yerləşən vacib qidra resursların müdafiəsi idi. Gördüyünüz kimi hal-hazırda çayın məcrası başqa istiqamətə yönəldilərək buradakı qismi quruldulub və bənddə bərpa təmir işləri görülür. Xaçınçay su ambarı 1964-cü ildə istismara təhvil verilmişdir və 1993-cü ildən davam edən işğal illərində təbii ki, burada heç bir dövri təmir işləri aparılmadığı üçün su ambarı demək olar ki, tamamilə yararsız vəziyyətə düşmüşdür. Çünki 1993-cü ildən, yəni Ağdam rayonunun işğalçı kontingentinin nəzarətinə keçməsindən sonra hidroobyektin cari təmirləri aparılmamışdır. Nəticə etibarilə əldə edilən uğurlar sırasında Xaçın çayının məcrasının separatçı qüvvələrin vizual nəzarətindən çıxarılması və eyni adlı su ambarının təhlükəsiz fəaliyyətinin bərpa olunması qeyd edilməlidir. Xüsusilə qeyd olunmalıdır ki, uzunluğu 930, hündürlüyü 44 metr olan Xaçınçay su ambarının bəndi Vətən müharibəsində düşmən qüvvələri tərəfindən geniş həcmli təxribat üçün istifadə olunmalıydı. Amma işğalçının bu məkirli planı boşa çıxdı. Xaçınçay su ambarının düz önündəki bu çökəklikdə yerləşən kapanirlər işğalçı kontingentin artilleriyası üçün qazılmışdır və 44 günlük müharibədə burada düşmənin artilleriyası, onun canlı qüvvəsi yerləşirdi və bizim kəndlərə, o cümlədən öndəki mövqelərə zərbələr indirirdi. Düşmənin hesabına görə əks cavabla bu ərazilər vurulmalı və Azərbaycan ordusu özü öz əli ilə Xaçınçay su ambarının bəndini dağıdaraq Ağdam rayonunun bir qismini su altında qoymalıydı. Həcmi 23 milyon kubmetrə çatan Xaçınçay su ambarı rayonun ən iri su hövzəsidir və onun yenidən tikilməkdə olan Ağdam şəhərinin və ətraf yaşayış məntəqələrinin su təminatında çox böyük rolu var. Həmçinin hidroobyekt 7000 hektar ərazinin suvarılmasını təmin edə bilər və rayon təsərrüfatının dirçəlişində mühüm rol oynayır.